Son dəqiqə məlumatı nəzərinizə çatdırırıq. Prezidentin mətbuat xidmətinin məlumatını təqdim edirik. Türkiyə Respublikasının prezidenti Rəcəp Tayyib Ərdoğan bu gün Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Türkiyə prezidenti dövlətimizin başçısını ad günü münasibətilə təbrik edib. Ona fəaliyyətində uğurlar, möhkəm can sağlığı arzulayıb. Azərbaycan prezidenti göstərilən diqqətə və təbrikə görə minnətdarlığını bildirib. Dövlət başçıları ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin bundan sonra da hər tə tərəfli inkişaf edəcəyinə əminliyini ifadə edib. Əməkdaşlığımızın perspektivləri barədə fikrim mübadiləsi aparılıb.